Axşamınız xeyir. Fevral ayının 16-sına olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına göre Respublika ərazisində ara bir yağıntılı olacağı, dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Bəzi yerlərdə intensiv olacağı ehtimalı var. Ayrı-ayrı yerlərdə duman olacaq. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında bəzi yerlərdə ara bir yağıntı olacağı, dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Gecə 2 dərəcə şaxtadan 3 dərəcədək isti, gündüz 11-16 dərəcə isti olacaq. Yuxarı Qarabağ, həmçinin Daşkəsən Qədəbəy rayonlarında gün ərzində ara bir yağıntı olacağı, bəzi yerlərdə qar yağacağı bildirilir. Termometrlər gecə 0-4 dərəcə isti, gündüz müsbət 4-8 dərəcəni göstərəcək. Qarabağ və Qəbz zonasında havanın əsasən yağıntı olacağı, bəzi yerlərdə qar yağacağı gözlənilir. Belə ki, Qazax, Gəncə, Göranboy, Tərtər, Ağdam, Füzuli, Cəbrayıl rayonlarında havanın yağmurlu keçəcəyi bildirilir. Bəzi yerlərdə intensiv olacağı ehtimalı var. Gecə 1-5 dərəcə isti, gündüz müsbət 7-11 dərəcə olacaq. Balakən, Zaqatala, Qax, Şəki, Oğuz, Qəbələ, İsmayıllı, Ağsu, Şamaxı, Siyəzən, Şabran, Xızı, Quba, Xaçmaz, Qusarda havanın gün ərzində yağıntı olacağı, dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Hərarət gecə 2 dərəcə şaxtadan 3 dərəcədək isti, gündüz 5-10, dağlarda gecə 0-2 dərəcə şaxta, gündüz 3-5 dərəcə isti arasında dəyişəcək. Mərkəzi Aranda ara bir yağış yağacağı bildirilir. Sinoptiklər gecə 2-6 dərəcə isti, gündüz müsbət 7-11 dərəcə olacağını vəd edirlər. Masallı, Yardımlı, Lerik, Lənkəran, Astarada havanın yağıntılı keçəcəyi gözlənilir. Gecə və səhər saatlarında duman olacaq. Temperatur gecə 4-6 dərəcə isti, gündüz 8-11, dağlarda gecə 3-5 dərəcə isti, gündüz 5-7 dərəcə arasında dəyişəcək. Bakıda və Abşeron yarımadasında buludlava şəraitin üstünlüyü təşkil edəcəyi, gecə və axşam bəzi yerlərdə çiskinli yağış yağacağı gözlənilir. Gecə müsbət 3-5, gündüz 7-9 dərəcə isti olacaq. Gəncə şəhərində günün müəyyən saatlarında ara bir yağış yağacaq, qərb küləyi əsəcək. Termometrlər gecə müsbət 3, gündüz 10 dərəcə istini göstərəcək. Hava haqqında məlumatdan xəbər tutdunuz. Həyat biz planlar qurarkən başımıza gələnlərdir. Başınıza yalnız xoş hadisələr gəlsin. Sağ olun, salamat qalın.